Salam İlham müəllim, nətərsən, neynirsən, nəqəssən? Yaxşıyam, şükür, sən necəsən, Topbuş? Salamacılıqdır, məhdudum çatdı mı sağa? Çatdı, çox sağ ol, təbrikə görə. Dəyməz, borcumdur. Səndən bir xahişim olacaq. Vəzifə istəyirsənsə, yer yoxdur. Qadan alın, mən özüm ölkə başçısıyam, cəmaata da vəzifə verirəm. Nəyimə lazımdır sizin ölkənizdəki vəzifələr? Adətən belə şeylərə görə xahiş eləyirlər, dedim bəlkə sən də vəzifə istəyirsən. Sənin ölkəndə bir bespridel adam var, onu bir zəhmət maa təhvil verə bilərsənmi? Kimi deyirsən? Şəhriyar Nadir. Niyə? Hey zat, onu raketə bağlayıb sakit okeana turlayacam. Niyə, yazığın günahı nədir? Xəbərin yoxdur. 7 ildir mənim ağzımı əyir, doluyub barmağına. Vətəndaşımı verə bilmərəm. Hə, vermə, eybi yoxdur. Uzaqdan qarğış eləyib yarımcan eləyəcəm onu. Və onda de görüm, Şuşanı nətər azad elədiniz? Taktikanızı deyərdin zəhmət olmasa. Çünki mən də Seulu azad eləmək istəyirəm. Deyə bilmərəm, dövlət sirridir. Hə, nətər məsləhətdir. Və de görüm, bayraqlar dronları nətər əldə eləyə bilərəm? Deyə bilmərəm. Yaxşı, bə de görüm, sizdə ətin kiloyu neçəyədir? Deyə bilmərəm, dedim. Qadan alım, heç olmasa dolmanın reseptini ver. Bu da dövlət sirridir, deyə bilmərəm. Yaxşı, de görək, sabah Bakıda hava nətər olacaq? Deyə bilmərəm, ay kişi. Mən sənin heç bir sualına cavab verməyəcəyəm. Of, yaxşı, de görüm, Qarabağ haradır? Qarabağ Azərbaycandır. Və nə oldu, cavab verməyəsiydin? Ay səni, Topbuş mətbəx pişiyim. 1-0 sənin xeyrinə. Sabah gəl, Şəhriyarı götür. Bax, bu başqa məsələ. Sağ quzu kəsərəm. Quzu nədir? Generallarımdan birini kəsərəm. Şəhriyar, mənim əlimdən qaçamayasın. Şıqqı, şıqqı, şıqqı dünya, mıqqı, mıqqı dünya. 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 Şıqqı, şıqqı dünya.